Salam ərhəbətinizə hörmətli cəhiz özvəlarım. Bugünkü bizim mövzumuz Nağçis ödəniş haqqında qanunda dəyişikliyin izahı ilə bağlıdır. Və Milli Məclis 1-ci oxunuşda bu qanunu qəbul edib. Qanunun dəyişikliyi nədir? Ekrandə görürsünüz və bunucunuz siz sayta da daxil olub ətraflı məlumat əldə edə bilərsiniz. Qanuna Gördüyünüz kimi 3 4 10 və 3 4 14-cü maddələr əlavə edilib. Və 3 4 10-cu maddədə gördüyünüz kimi, eee, komissiya və ticarət təklatları vasitəsilə avtomobil satışı üzrə ödənişlər qeyd olunub. Bu o deməkdir ki, məsəl üçün A şəxs X avtomobil salonundan avtomobil alır və onun ödənişini yuxarıda qeyd olunan maddəyə əsasən naqsız şəkildə etməlidir. Yəni bank hesabından vəsitəsilə X avtomobil satışının hesabına və ya bank kartı vasitəsilə ödənməlidir. 3.4.11-ci maddədə gördünüz kimi, bərcəkəndə satış qaydası ilə bağlıdır və buna uyğun olaraq misala nəzər yetirək. A şəxs 3000 manatla X telefon mağazasına mavi telefon alır. 12000 manatını nağd şəkildə ödəyə bilər, çünki 3.4.11-ci maddə bunu qeyd edir. Və 1000 manatını isə nağdsız şəkildə ödəməli. 3.4.12-ci maddə isə gördüyünüz kimi mebel və məişət texnikasının satışı ilə bağlıdır və burada bir əməliyyat çərçivəsində 1000 manatdan artıq olan ödənişlər qeyd olunub. Bu o deməkdir ki, A şəxsi X Mebel salonundan 20 min manatlıq bir dəst mebel alır, 10 min manatını nağd şəkildə, digər 10 min manat hissəsini nağdsız şəkildə ödəməli. Nağdsız şəkildə 20 min manatı da bütövlükdə ödəyə bilər, ancaq qanunvericilikdə əgər nağd şəkildə e, mebel salonundan aldığı e, Məbləğə ödəmək istəyirsə və ya müəyyə də texnikasını və e, yalıb ödəmək istəyirsə və məbləğ 10 min manatdan artıqdursa, bu halda 10 min manatla nağd şəkildə ödəyə bilər. Tibb müəssəələri tərəfindən göstərilən tibbi xidmətlər üzrə bir əməliyyat çərçivəsində 500 manatdan artıq olan ödənişlər bu o deməkdir ki, şəxs X hospitala 2000 manatlıq əməliyyat olunur və 500 manat da nağd şəkildə ödəməli. Digər 1500 manatını isə burada texniki səhvə yol verilib. Digər 1500 manatını isə nağdsız şəkildə ödəməli. Lotareya aldıqda gördünüz ki, burada da məbləğ 3000 manatdan artıq olan uduşlarla bağlı və əgər 5300 manat misalda gördüyünüz kimi uduş əldə edibsə, onu təşkil edən ləhdar şirkətə 3000 manatını nağd şəkildə, ödəməldə şəxsə 2300 manatını isə nağdsız şəkildə ödəməldir və ya bütövlükdə nağdsız şəkildə də ödəyə bilər. Yəni burada hədd 3000 manatdır qeyd olunub. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığınıza qalın.